Azərbaycan şərab ixracı üçün böyük potensiala malikdir. Avropa ölkələri Azərbaycan şirkətləri ilə şərabçılıq sahəsində əməkdaşlıqda maraqlıdır. Avropa İttifaqı Azərbaycan 1-ci şərab sammitində Alman-Azərbaycan Ticaret Palatasının icraçı direktoru Tobias Bauman dedi ki, Avropa ölkələrinin bu sahə üzrə ticarəti genişləndirməyə imkanları böyükdür. Definitely there's an interest Azerbaijan. Əlbəttə ki, biz Azərbaycan şərabının keyfiyyətinə bələdik. Bu bir dünya brendidir desək yanılmarıq. Azərbaycanda Avropa şərab brendlərinin satışını gördük. Bu isə şərab biznesi üçün yaxşıdır. Əminliklə deyə bilərik ki, Azərbaycan şərabı müxtəlif Avropa ölkələrinin mağazalarında, restoranlarında yaxşı satılır. Alıcıların əksəriyyəti Azərbaycan şərabı sifariş verir. Təbii ki, təbliğat davam etdirilməlidir. Azərbaycanın möhtəşəm mədəniyyəti, dadlı yeməkləri və özünə məxsus gözəlliyi var. Şərab istehsalı sahəsində müxtəlif Azərbaycan şirkətlərinin də iştirak etdiyi sammitdə Bulqaristanın Azərbaycandakı səfiri Nikolay Yankov qarşılıqlı əməkdaşlığın perspektivinə toxundu. Bulqaristanın Plovdiv Ticarət və Sənaye Palatasının icraçı direktoru Angel Xronyev bildirdi ki, qısa müddət ərzində Bulqaristan və Azərbaycan şirkətləri arasında möhkəm əlaqələr yaranıb. Azərbaycan şərablarının öz yeri var. Deyə bilərəm ki, qısa müddət ərzində Bulqaristan və Azərbaycan şirkətləri arasında güclü əməkdaşlıq qurmaq mümkün olub və əminəm ki, bu uzun müddətli perspektivlər vəd edir. Əlaqələrin genişləndirilməsinə ümidimiz böyükdür. Qeyd edək ki, Avropa İttifaqının Europe Union for Business tərəfindən maliyyələşdirilən şərab sammiti Alman-Azərbaycan Ticaret Palatası ilə Plovdiv Ticaret və Sənaye Palatası arasındakı əməkdaşlığın nümunəsidir. Çünki bu tədbir yerli məhsullarımızın nümayişinə imkan verməklə ticarətlə məşğul olan müxtəlif şirkətləri də bir araya gətirir. Əli Rzayev, Urfan Əliyev, Könül Məmmədova, İqtisadiyyat Xəbərləri.